Bilasvarda pedaqoji ənənələri ilə fərqlənən Qocaman təhsil ocaqlarından olan Nizami Gəncəvi adına şəhər bir saylı orta məktəb üçün yeni binanın tikintisinə başlanılıb. 1176 şagird yerlik nəzərdə tutulan məktəb binasının ümumi sahəsi isə 1300 kvadrat metrə əhatə eləyəcək. 2018-ci il sentyabrında Biləsuvar rayonuna səfərindən sonra ölkə başçısı İlham Əliyevin imzaladığı sərəncamla rayonda digər tikililərlə yanaşı şəhər bir saylı tam orta məktəbi üçün yeni binanın inşasına başlanıldı. Biləsuvarda yaşı bir əsrə yaxın olan şəhər Nizami Gəncəvi adına bir saylı orta məktəb binası sökülərək yenisi ilə əvəz olunur. Hazırda binanın özül işləri qoyulmaqdadır. Bina növbəti tədris ilinə qədər müasir standartlara uyğun inşa olunaraq şagirdlərin istifadəsinə veriləcək. 1176 şagird yerliyi yeni məktəb binası 4 mərtəbədən ibarət olacaq. Məktəbin bünövrə çalasının qazıntısı başa çatıb, hal-hazırda təməl tökmə mərasimindəyik. 5 blokdan ibarət məktəbdir, 4 mərtəbəli məktəbdir. Sonra 3 blokun betonunun təməlini tökmüşük, fakt tökürük. 2 blokun da təməli betona hazırlıq qatını tamamlamaq üzrəyik. Yeni məktəbdə 54 sinif otağı olmaqla 13-cü ibtidai sinif otağı, 500 nəfərlik akt zalı, laboratoriyalar, kitabxana, hərbi hazırlıq kabineti, müəllimlər otağı, informatika və hesablama texnikası kabineti, idman zalı, 218 yerlik yeməkxana, oğlanlar və qızlar üçün sanitar qovşaqlar, eləcə də istilik üçün fərdi qazanxana da inşa olunacaq. Məktəbimiz rayonumuzun ən qabaqçıl tədris ocaqlarından biridir. Prezidentin sərəncamı ilə hal-hazırda məktəb binamız sökülüb və yerində yeni məktəb binası inşa olunur. Artıq yeni tədris ilindən yeni məktəb binasında çalışacaq. Buna görə çox sevinirik və prezidentimizə öz təşəkkürümüzü bildiririk. Bu məktəb Qocaman məktəbdir. Bu məktəbdən akademiklər də, alimlər də, şairlər də çıxıb. Prezidentimizin fərmanınla bizə yeni məktəb tikiləcək və biz də uşaqlarımızı bu gözəl sinif otaqları ilə sevindirək. Qeyd edək ki, son 5 ildə dövlət proqramları çərçivəsində Biləsuvarda 3 yeni məktəb binası tikilib, istifadəyə verilib, bir məktəb isə əsaslı təmir olunub. Hazırda rayonda 2 məktəb binasının tikintisi davam etdirilir. Eyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.